biri varmış, biri yoxmuş. Bir padşah varmış. Bu padşahın da bağında bir alma ağacı varmış. Bu ağac birinci gün çiçək açar, ikinci gün çiçəyini tökərmiş, üçüncü gündə bar verərmiş. Bu almanı kim yesəymiş, 15 yaşında oğlan olurmuş. Padşah hər gün səhər tezdən qalxıb bağa gedərmiş ki, almanı dərib yesin. Ancaq görürmüş ki, kimsə almanı dərib. O da peşman geri qaydarmış. Bir gün belə, beş gün belə, nəhayət padşah böyük oğlunu yanına çağırır. Oğul atasının hüzuruna gəlib baş əyir. Ata, sənə fəda olum, nə lazımdır, deyə soruşur. Padşah deyir, belə də iş olar, mən padşah ola-ola bağımdakı almaya həsrət qalıram, heç ondan yemirəm, gərək almanı uğurlayanı tutasan. Oğlan atasının əlindən öpüb çıxır, ox kəmanını götürüb bağa gedir. Bir saat gözləyir, iki saat gözləyir, sabah erkən alma yetişən vaxt onu yuxu tutur. Bir də ayılır ki, alma ağacı da yoxdur. Padşahın böyük oğlu peşman halda evə qayıdır. O biri gün padşah ortancıl oğlunun yanına çağırıb deyir, gərək almanı oğurlayanı indi sən tutasan. Ortancıl oğlan atasının əlindən öpüb otaqdan çıxır. O kəmanını götürüb bağa gedir. Bu da bir saat, iki saat gözləyir, sonrasa yuxuya gedir. Bir də ayılıb görür ki, almanı dəriblər. O da peşman halda evə qayıdır. Bu xəbəri padşahın kiçik oğlu Məlik Məmməd işləndə atasının yanına gəlir. Baş əyib deyir, ata izin ver, bu dəfə alma ağacının keşiyini mən çəkim. Atası deyir, səndən böyük qardaşların oğrunu tutacaqlarını deyirdilər, amma tuta bilmədilər, indi sən gedib neynəyəcəksən ki? Məlik Məmməd otağına gəlir. Gün batıb axşam olanda ox kəmanını götürüb bağa gedir. O biri qardaşları kimi bir saat, iki saat gözləyir. Görür ki, yuxusu gəlir, xəncərini çıxarıb barmağının başını kəsir. Yerinə duz tökür. Gecə sabaha qədər barmağının ağrısından yata bilmir. Sabah yaxın görür ki, bir gürültü qopdu ki, gəl görəsən. Durub ağacın arxasında gizlənir. Görür ki, bir div gəlir ki, adam baxanda bağrı yarılır. Elə bilirsən, bir dağ gəlir. Məlik Məmməd barmağını dişləyib deyir, aha, almanı aparan buymuş. Div gəlib alma ağacına yaxınlaşanda Məlik Məmməd onun başına elə bir qılınc vurur ki, qılınc zərbədən iki parça olub əlindən yerə düşür. Div dönüb bağıra-bağıra qaçır. Sabah olunca Məlik Məmməd almaları yığıb atasına aparır. Padşah almaları görəndə çox sevinir. Məlik Məmməd deyir, ata izin ver, indi də qanınızı ilə gedib divi öldürüm. Padşah razı olur. Məlik Məmmədə bir neçə adam da qoşub, o biri olanlarını da onunla yola salır. Az gedirlər, üz gedirlər, dərə təpə düz gedirlər, gəlib bir quyuya çatırlar. Onlar bilirlər ki, div bu quyuya girib, quyunun ağzına bir dəyirman daşı qoyulmuşdu. Padşahın oğlanları istədilər ki, daşı götürüb içəri girsinlər. Əvvəl böyük oğlan daşı qaldırmaq istədi, ancaq yerindən tərpədə bilmədi. Sonra ortancıl oğlan irəli çıxdı. Nə qədər çalışdı, daşa gücü çatmadı. Növbə Məlik Məmmədə çatdım. O bir dəfə güc verib daşı götürdü və kənara atdım. Daş atandan sonra divin ardınca quyuya girmək lazım idi. Yenə böyük oğlan dedi, gərək məni sallayasız. O dəqiqə birib götürüb onun belinə bağladılar. Quyuya sallamağa başladılar. Bir az sallamışdılar ki, böyük oğlan qışqırdı. Ay yandım, məni çıxarın. Padşahın böyük oğlunu quyudan çıxartdılar. Ortancıl oğlan dedi, məni quyuya sallayın, divin ardınca mən gedirəm. Yenə razılaşıb, ipi onun belinə bağladılar, quyuya salladılar. Elə bir az sallamışdılar ki, quyudan ortancıl oğlan səsi gəldi. Ay yandım, məni çıxarın. Növbə Məlik Məmmədə çatdı. Məlik Məmməd dedi, məni quyuya sallayın, amma nə qədər yandım desəm, qulaq asmayın. Məlik Məmmədi quyuya sallayanda o da o biri qardaşları kimi qışqırmağa başladı. Ay yandım, çıxarın. Ancaq qardaşları onun dediyi kimi bu sözlərə qulaq asmadılar. Məlik Məmməd biraz aşağı enmişdi ki, gördü isti yavaş-yavaş azalır. Quyunun dibinə çatanda ətrafına baxıb gördü ki, bir yol var. Belindən ipi açıb başladı bu yolla getməyə. Az getdi, çox getdi, gedib bir otağa çıxdı. Qapını açıb bir boş otağa girdi. Gördü ki, bu otağın içində də bir qapı var.
Bu qapını da açdı, bir ayrı otağa girdi. Onun da qapısını açdı. Beləliklə, Məlki Məhməd 17-ci qapını açdı. Gördü burada taxtın üstündə elə bir gözəl qız oturub ki, yemə, içmə onun gül cəmalına tamaşa elə. Qızın dizinin üstünə isə bir div başını qoyub yatmışdı. Qız Məlki Məhmədi görüncə dedi, Ey cavan, kimsən, nəçisən? Yazıdı sənə, qaç gizlən. Div yaralanıb, hirslidir. Ayılsa səni bir dəqiqə də saq qoymayıb yiyəcək. Məlki Məhməd dedi, mən bu divi öldürmək üçün gəlmişəm. Xəncərini çıxarıb divin ayağını dəlməyə başladı. Div gözlərini açıb qıza dedi, Qoyma ayağımı milçək yedib. Məlki Məhməd bir az sonra yenə başladı divin ayağını dəlməyə. Div gözlərini açıb bağırdı, Qoyma ayağımı milçək yedib. Üçüncü dəfə Məlki Məhməd divin ayağını dələndə div yerindən qalxıb qıza bir şapalaq vurdu dedi, Sənə demirəm ki ayağımı milçək yedib. Bu halda Məlki Məhməd yerindən şir kimi qalxıb divi ilə tutaşdı. Bunlar 40 gün 40 gecə güləşdilər. Heç biri o birini yıxa bilmədi. Axırda hər ikisi gücdən düşdü. Div dedi, Hər kimsən, bura gəlmişsən, biraz vaxt ver, yatım, sonra yenə güləşərik. Məlki Məhməd razı oldu. Div başını yenə qızın dizi üstə qoyub yatdı. Durandan sonra yenə güləşməyə başladılar. Bu dəfə 7 gün 7 gecə güləşdilər. Axırda qız Məlki Məhmədə dedi, Ey cavan, o taxçada bir şüşə var. Bu divin canı o şüşədədir. Onu qırmasan, gücün divə çatmayacaq. Məlki Məhməd taxçadakı şüşəni yerə çırpdı. Şüşənin içindən bir quş çıxıb uçmaq istəyəndə Məlki Məhməd onu tutdu. Div yerindən qalxıb yalvarmağa başladı. O quşa dəymə, dünyada nə istəyirsən sənə verim. O quşu öldürmə, o mənim canımdır. Məlki Məhməd qəbul etməyib dedi, mən də elə bunu axtardım. Sonra quşun başını üzüb yerə atdı. Div gürültü ilə taxtdan yerə düşüb öldü. Məlki Məhməd divi öldürəndən sonra başını qızın dizi üstə qoyub doyunca yatdı. Az sonra durub obri otağa keçdi. Məlki Məhməd gördü burada əvvəlkindən gözəl bir qız oturub. Bunun da dizinin üstünə bir div başını qoyub yatıb. Qız Məlki Məhmədi görəndə dedi, Ey cavan, yazıqsan, dön qaç, indicə div oyanar, səni parça-parça eləyər. Məlki Məhməd dedi, Qorxma, ay qız, bunu öldürəcəyəm. Məlki Məhməd qılıncını çəkib divin ayağını dəlməyə başladı. Div gözlərini açıb qıza dedi, Qoyma ayağımı milçək yedib. Məlki Məhməd yenə divin ayağını dələndə div yerindən qalxıb qıza bir şapala vurub dedi, Sənə demirəm ayağımı milçək yedib. Məlki Məhməd yenə qalxıb div ilə güləşməyə başladı. Bunlar 40 gün 40 gecə bir-birlərini yıxa bilmədilər. Axırda Məlki Məhməd divi yuxuya verib taxçadakı şüşəni sındırıb quşu tutdu. Başını üzən kimi bu div də gürültü ilə yıxılıb öldü. Məlki Məhməd qızın dizi üstə başını qoyub biraz dincəldi. Sonra durub üçüncü otağa girdi. Burada da taxtın üstündə bir qız oturmuşdu ki, o biri qızların ikisindən də gözəl idi. Məlki Məhməd bu qıza aşıq oldu. Qızın da Məlki Məhmədə gözü düşdü. Qız yalvardı ki, ay cavan, yazıqsan, qaç gizlən, div gəlib səni yiyəcək. Məlki Məhməd qulağı asmayıb biraz oturdu. Bir də gördü, göy gürüldadı, ildırım çaxdı, dağ kimi bir div gəldi. Burada da yenə 40 gün 40 gecə güləşdilər. Bu divin də canı şüşədə idi. Məlki Məhməd şüşəni götürüb tez yerə çırpdı. Quşun boğazını üzdü, bu div də öldü. Məlki Məhməd başını qızın dizinin üstünə qoyub yatdı. Məlki Məhməd yuxdan duran kimi qızları başına yığıb yüngül, qiymətli ağır şeyləri götürüb quyunun dibinə gəldi. Əvvəl böyük qızın belinə ipi bağladı. Qardaşları yuxarı çəkdilər. Ondan sonra ortancıl qızın. Növbə kiçik qıza çatanda qız Məlki Məhmədə dedi, Qoy əvvəl sənin belini ip bağlayım, yuxarı çəksinlər, sonra da mən çıxaram. Qorxuram ki, qardaşların görələr ki, mən o birilərindən gözələm, paxıllıqdan səni quyuya salalar. Məlki Məhməd razı olmadı. Qız dedi, İndi ki razı olmursan, onda dediklərimə qulaq as. İpi kəsəcəklər, yenə quyunun dibinə düşəcəksən. O zaman döyüşə-döyüşə iki qoç gələcək, biri ağ, biri qara. Ağ qoç, qara qoçu qovacaq. Onda atıl min ağ qoçun belinə. Ağ qoçun belinə minəndə işıqlı dünyaya çıxacaqsan. Qara qoça minsən, qaranlıq dünyaya gedəcəksən. Məlki Məhməd qızın sözünə qulaq asandan sonra onun belinə ipi bağladı. Qızı çəkdilər.
Kiçik qız quyudan çıxanda qardaşların ağlı başından çıxdı dedilər. Məlik Məmməd kiçik qardaş olduğu üçün gözəl qızı özünə götürəcək. Paxıllıqlarından yarı yolda Məlik Məmmədin ipini kəsdilər. O gürültü ilə quyunun dibinə düşdü. Məlik Məmməd quyuda kefsiz oturmuşdu. Bir də gördü, qızın dediyi ağ qoçla qara qoç döyüşə-döyüşə gəlirlər. Məlik Məmməd ağ qoçun belinə mindi. Amma qoç onu qara qoçun belinə tulladı. Qara qoç da Məlik Məmmədi qaranlıq dünyaya apardı. Burada Məlik Məmməd bir ağacın dibinə gəldi. Bir az oturmuşdu ki, gördü ağaca bir əjdaha qalxır. Əjdaha bir az yuxarı qalxmışdı ki, ağacın başında çoxlu quş balasının səsi gəldi. Heç demə bu ağacda zümrüd quşunun yuvası varmış. Bu zümrüd quşu yumurtadan bala çıxarıb böyüdürmüş. Balalar böyüyəndə əjdaha gəlib onları yiyirmiş. Zümrüd quş da bala özünə həsrət qalırmış. Bu dəfə də əjdaha ağaca qalxırdı ki, yenə zümrüdün balalarını yesin. Məlik Məmməd bunu gördü. Tez qılıncını çəkib əjdahanı iki parça etdi. Sonra ağacın dibində yatdı. Sizə kimdən deyim? Zümrüd quşundan. Zümrüd quşu balalarına dən gətirməyə getmişdi. Dönüb gələndə ağacın dibində gözünə bir qaraltı dəydi. Quş elə bildi ki, balalarını yiyən bu adamdır. Tez gedib dimdiyinə böyük bir daş aldı. İstədi Məlik Məmmədin üstünə atsın. Balaları yuvadan səs salıb qoymadılar. Dedilər, əjdaha bizi yemək istirdi. Bu oğlan əjdahanı öldürüb canımızı qutardı. Zümrüd quşu daşı kənara atıb aşağı indi. Qanadlarını Məlik Məmmədin üstünə çəkdi. Məlik Məmməd yuxudan ayılıb quşu gördü. Çox qorxdu. Quş dedi, hər kimsənsə qorxma, mən sənə pislik etmərəm. Mən neçə ildir ki, sənin öldürdüyün əjdahanın üzündən balalarıma həsrətdim. İndi sən əjdahanı öldürüb mənim balalarımı ölümdən qutarmışsan. Bu yaxşılıq üçün nə istəyirsən? Məlik Məmməd başına gələn işlərin hamısını quşa danışdı. Heç nə istəmirəm, ancaq məni işıqlı dünyaya çıxar. Zümrüd dedi, onda gərək 40 parça ət, 40 tuluqda su alıb gətirəsən. Məlik Məmməd bilmədi ki, 40 parça əti, 40 tuluq suyu hardan tapsın. Quş Məlik Məmmədin narahat olduğunu görüb dedi, ey Məlik Məmməd, 40 ağaclıqda bir padişahın ölkəsi var. Bir əjdaha suyun qarşısını kəsib. Nə qədər pəhləvanlar onun yanına getsələr də onu öldürə bilməyiblər. 7 ildə əjdaha suyun qarşısını kəsib. Hər gün bir qızı aparıb onun ağzına atırlar. Əjdaha qızı yeyəndə suyu bir az da olsa buraxır. İndi görürəm sən qüvvətli pəhləvansan. O əjdahanı yalnız sən öldürə bilərsən. Get o əjdahanı öldür. Padişahdan 40 parça ət, 40 tuluq su al. Elə ki, dediklərimi elədin, bu tükümü oda tut. Mən yanına gəlib səni işıqlı dünyaya çıxararam. Bəli, Məlik Məmməd quşdan tükü alıb yola düzəldi. Gəlib Zümrüd quşunun dediyi padişahın ölkəsinə çıxdı. O bir qarının qapısına gəlib dedi, qarı nənə, Allah qonağı istəyərsən? Qarı dedi, niyə istəmirəm, Allaha da qurban olun, qonağına da. Məlik Məmməd gördü ki, bütün şəhər əhalisi qara geyinib. Qarıdan soruşdu, qarı nənə, bu adamlar niyə qara geyinib? Qarı dedi, qurban olum, ay bala, bir əjdaha suyun qarşısını kəsib, hər gün onun ağzına bir qız atırıq. Qızı yiyənə qədər biraz su axır, biz də götürürük. Artıq ölkədə qız da qutarıb. Padişahın gözünün ağı qarası bir qızı var, sabah onu əjdahanın ağzına atacaqlar. Ona görə də hamı qara geyinib, ay bala. Məlik Məmməd axşam qarının evində yatdı. Səhər tezdən qardan əjdahanın yerini öyrənib ora getdi. Bir də gördü, hər kəs ağlaya-ağlaya padişahın qızı üçün ah fəğan çəkir. Qızı suyun qarşısına gətirdilər. Onu əjdahanın ağzına atmaq istəyəndə Məlik Məmməd irəli çıxıb əjdahaya elə bir qılınc zərbəsi vurdu ki, əjdaha iki parça oldu. Məlik Məmmədi padişahın hüzuruna apardılar. Padişah üzünü Məlik Məmmədə tutub dedi, ey oğlan, o əjdaha mənim ən qüvvətli pəhləvanlarımın hamısını yiyib, sən bizim ölkəni bəladan qutarmısan. İndi gəl padişahlığı sənə verim. Qızımı da al, bütün taxt tacıma da sahib ol. Məlik Məmməd dedi, padişah sağ olsun, səndən heç nə istəmirəm. Mənə 40 parça ət, 40 tuluq su ver, işıqlı dünyaya çıxım. Padişah əmr elədi, Məlik Məmmədə 40 parça ət, 40 tuluq su hazır elədilər. Məlik Məmməd şeyləri alandan sonra kənara çəkildi.
Zümrüd verdiyi tükü oda tutdu. Həmin an Zümrüd hazır oldu. Əti quşun bir qanadının üstünə qoydu, suyu da o birinə. Özü də Zümrüdün belinə minib yola düşdülər. Quş göyün üzünə qalxdı, qaranlıq dünyadan uzaqlaşmağa başladılar. Məlik Məhəmməd aşağı baxanda gördü ki, yer gözdən itib. Nə zaman quş qa dedi, Məlik Məhəmməd ətdən verdi. Quş qu dedi, sudan verdi. İşıqlı dünyaya bircə mənzil qalmışdı ki, bir parça ət Məlik Məhəmmədin əlindən yerə düşdü. Quş qu deyəndə Məlik Məhəmməd bilmədi ki, nə eləsin. Qılıncını çıxarıb budunun ətindən kəsib quşun ağzına atdı. Zümrüd quşu gördü ki, bu ət o birilərə bənzəmir, çox şirindi. Ona görə də yemədi, dilinin altına qoydu. Sonuncu mənzildə qutardı. Zümrüd quşu Məlik Məhəmmədi işıqlı dünyaya çıxardı. Qanadının üstündən yeri qoyub dedi, di get. Məlik Məhəmməd dedi, sən get, mən özüm gedərəm. Zümrüd dedi, yox gərək sən gedəsən. Məlik Məhəmməd axsaya-axsaya getməyə başladı. Zümrüd dedi, ey oğlan, səbəb nədir ki, axsayırsan? Məlik Məhəmməd işi açıb danışdı. Daha nə gizlədim, sənə verdiyim sonuncu parça ət budumun əti idi. Quş dilinin altından əti çıxarıb Məlik Məhəmmədin ayağına birləşdirdi. Sonra öz tükündən bir az çıxarıb Məlik Məhəmmədə verib dedi, nə zaman dara düşsən, bu tükləri yandır, mən gəlib səni dardan qutararam. Quş sözünü deyib, uçub getdi. Məlik Məhəmməd isə yavaş-yavaş gəlib bir dərzi dükanının qarşısına çıxdı. Dərziyə dedi, ay usta, Allah rizası üçün məni yanında şagird saxla. Usta onu acıyıb yanında saxladı. Məlik Məhəmməd yamaq sökükdən tikirdi, ustasına qulluq eləyirdi. Bir gün bir adam gəlib dedi ki, padşah böyük oğluna toy eləyir. Usta gəlsin, paltar tiksin. Dərzi sevinərək qarşısını götürüb padşahın imarətinə getdi. Məlik Məhəmməd biraz oturdu, sonra dükkanı bağlayıb bir köşəyə çəkildi. Zümrüd quşunun tükünü çıxarıb yandırdı. O dəqiqə Zümrüd quşu hazır olub dedi, mənə görə nə qulluq? Məlik Məhəmməd dedi, bu saat mənə bir dəst sarı paltar, qılınc, qalxan, bir dəst sarı at gətir, yel kimi qaçsın. Zümrüd baş üstə deyib uçub getdi. Bir az keçmişdi ki, Məlik Məhəmməd deyən şeyləri gətirib hazır elədi. Məlik Məhəmməd paltarları geyindi, qılıncını belinə bağladı, qalxanı qoluna taxdı, atını padşahın evinin qarşısına sürdü. Şəhər xalqı, bütün adamlar seyrə yığılmışdı, padşahın da böyük oğlu at çapırdı. Məlik Məhəmməd atını meydana salıb, bir o başa, bir bu başa çapdı, sonra qılıncını çıxarıb padşahın böyük oğlunun başını vurdu. Xalq ordu bir-birinə qarışdı, hər kəs Məlik Məhəmmədin arxasınca tökülüb onu oxa bastı. Məlik Məhəmməd atı çapıb yel kimi gözdən itdi. Yenə gəlib dükkanı açıb oturdu. Birazdan dərzi başına döyə-döyə dükkana gəldi. Məlik Məhəmməd yalandan durub dərzinin o tərəfinə bu tərəfinə keçib dedi. Ay usta qurban olub, nə olub? Usta dedi, nə olacaq, padşahın evinin qarşısında at yarışında hardansa suya dönmüş bir sarı atlı gəldi, birdən qılıncını çəkib padşahın oğlunun boynunu vurdu, arxasınca töküldülər, amma tuta bilmədilər. Məlik Məhəmməd yalandan biraz kədərləndi, sonra gedib öz yerində oturdu. Aradan bir müddət keçdi, padşahın böyük oğlunun qırxı çıxdı. Bir gün yenə adam gəldi ki, padşah ortancı oğluna toy eləyir, usta gəlsin, paltar tiksin. Dərzi yenə sevinə-sevinə qayçısını götürüb yola düşdü. Məlik Məhəmməd də durub dükkanı bağladı. Bir tərəfə çəkilib Zümrüdün tükünü yandırdı. O saat Zümrüd hazır olub dedi, mənə görə qulluğun? Məlik Məhəmməd dedi, bu saat mənə bir dəst qırmızı paltar, qılınc, qalxan, bir də qırmızı at gətir. Zümrüd baş üstə deyib, bir dəqiqədə gedib atı paltarı gətirdi. Məlik Məhəmməd giyinib padşahın imarətinə tərəf getdi. Orada yeni ordu xal düzlü padşahın oğlunun at çapmasını seyr eləyirdi. Məlik Məhəmməd atı meydana salıb, bir o başa, bir bu başa çapdı. Sonra padşahın ortancı oğlunun başını qılıncla vurub yerə saldı. Ordu nə qədər onun ardınca at çapdısa tuta bilmədi, nə qədər ox atdısa vura bilmədi. Xalq ordu yenidən qara geyinib yasa batdı. Məlik Məhəmməd paltarını dəyişib dükkana gəldi. Yenə dərzi başına döyə-döyə geri döndü. Məlik Məhəmməd dedi,
Ay usta, yenə sənə nə olub? Hara gedirsən, başına gözünə döyə deyə geri qayıdırsan. Usta dedi, bu dəfə də qırmızı paltarda bir atlı gəldi. Padşahın gözünün ağı qarası bir oğlu qalmışdı. Onun boynu vurub qaçdı. Ardınca nə qədə getsələr də onu tuta bilmədilər. Ox atdılar, vura bilmədilər. Bu hadisədən bir neçə vaxt keçdi. İl ötdü, ay dolandı, günlərin bir günü yenə usta ilə şagirdi dükanda oturmuşdu. Birdən şagird ustasına dedi, dur, get, padşaha müjdə ver ki, kiçik oğlunu tapmışam. Usta cavabında dedi, oğlan, dəli olmuşsan, padşah deməz ki, kiçik oğlum hardadır, onda nə cavab verərəm? Məlki Məhməd başına gələn bütün işləri dərziyə danışdı. Dərzi sevinə-sevinə padşahın evinə qaçdı. Qapıdan içəri girmişdi ki, ayağı daşa deyib yıxıldı. Padşah pəncərədən bunu görüb dedi, yəqin dərzidə bir xəbər var, gedin onu bura gətirin. Adamlar tökülüb dərzini padşahın hüzuruna gətirdilər. Dərzi yetişən kimi padşah baş əyib dedi, padşah sənə fəda oğlum, müjdəmi ver, kiçik oğlum, bəlkü Məmmədin yerindeyim. Padşah az qaldı özündən geçsin dedi, Məlki Məmməd quyuda ölüb, heç ölü dirilər, tez də görün bu nə işdir? Dərzi dedi, müjdəmi verməsən deməyəcəm. Padşah söz verdi ki, ona özü ağırlığında qızıl verəcək. Dərzi Məlki Məmmədin başına gələn bütün işləri padşaha danışdı. Padşah dedi, dərziyə xələt. Dərziyə o qədər xələt verdilər ki, çəkib apara bilmədi. Vəzir vəkil tökülüb Məlki Məmmədin dalınca getdilər. Padşah oğlunun üzündən gözündən öpdülər, sonra hamama apardılar, şahzadələrə layiq paltar geyindirib atasının hüzuruna gətirdilər. Padşah oğlunu duz kimi yaladı, bağrına basıb. Məlki Məmməd başına gələn bütün işləri atasına danışdı. Dedi, ata, meydanda qardaşlarımı öldürən məndim, quyda nə qədər vaxt divlərlə vuruşub üç qız gətirmişdim. Olan işimi ki, onlar ipi kəsib məni quyun dibinə salsınlar, nişanlımı özlərinə götürsünlər. Padşah oğlunun alnından öpüb, şükür elədi ki, o sağ salamatdır. Böyük qızı vəzirin oğlu ilə, ortancılı vəkilin oğlu ilə, kiçiyi də Məlki Məmmədlə evləndirdi. 40 gün, 40 gecə toy elədilər.